İqlim diaqramına aid olduğu əraziyə aid olmayan xüsusiyyət. İlk növbədə iqlim diaqramına nəzər salaq. İqlim diaqramımızda orta illik temperaturun 12,5 dərəcə və orta illik yağıntının isə 1036 millimetr olduğunu görəcək və bu iqlim diaqramı uşaqlar bilməliyik ki, bu Zaqatala inzibati rayonuna aid olan bir iqlim diaqramıdır. Demək biz burada əraziyə xas olmayan bir variant tapmalıyıq. İlk onda meşə landşafı, bəli, bu yağıntının düşdüyü ərazilərdə meşə landşafı formalaşır. Bu doğru bənddir. Qərzəki meyvə, bəli, bildiyiniz kimi bu ərazi eyni zamanda Şəki-Zaqatala iqtisadi rayonu ərazisində düşür və bu bölgə qərzəki meyvə üçün resurslaşır və eynilə bu ərazi Böyük Qafqaz dağlarının cənub yamacı ərazisində yerləşə bilir. Bu aid olduğu ərazi Böyük Qafqaz dağlarının cənubunda, bəli, cənub hissəsində yerləşir, yamacını deyə bilərik. Ölkə ərazisində ən çox yağıntı düşən ərazilərdən biridir. Bəli, bunu da doğru bənd kimi seçə bilərik. Və yekunda dağ sirvit landşaftı. Azərbaycan dağ sirvit landşaftı əsasən Naxçıvan və Talış dağlarında yayılır və bu o deməkdir ki, bizə verilən iqlim diaqramında belə bir ərazi yoxdur və ona görə də bizim doğru bəndimiz, yəni yanlış olan və doğru saydığımız bəndimiz dağ sirvit landşaftı geniş yayılmışdır olacaq.